Bütün dünyanın belası olan koronavirusla bağlı bir sürətimiz olacaq. Koronavirusun fəsadları ilə bağlı bilirsiniz, vaxtaşırı onlayn mediada xüsusilə məlumatlar yayılır. Filan Universitet bu fəsadların olduğunu deyir, Feşman Universitet bu fəsadların olduğunu deyir. Biz də ümumi nəzər yetirdik ki, görək bu fəsadlar nədən ibarətdir. Bütün hallarda koronavirusun fəsadlı olduğu məlumdur çünki. Artıq 2 ilə yaxındır həyatımıza müəyyən məhdudiyyətlər gətirən koronavirus bəlası hələ ki bizi tərk etməyib. Bu virusa yoluxmuş şəxs bir müddət sonra da onun fəsadlarını hiss edir. Bu fəsadlar haqda Turan Hospitalının həkim terapevti Gülnarə İsmayılov ətraflı məlumat verir. Virus yuxarı tənəffüs yollarından enir aşağı tənəffüs yollarına. Birinci fəsadı onun pnimoniyadır. Obstriktiv bronxitdir, emfizemadır, ağırlaşmış iki tərəfli infiltrativ pneumoniyaya qədər alveolların arasında keçiricinin pozulması və alveolların dağılması nəticəsində emfizemanın yaranmasına da gətirib çıxardan bir xəstəlikdir. Həkimə gec müraciət olunduğu təqdirdə koronavirus demək olar ki, bütün daxili orqanlarda qalıcı fəsadlar yaradır. Koronavirus yuxarı tənəffüs yollarını zədələməklə bərabər aşağı tənəffüs yollarına gedir, hətta böyrəklərdir, mədəaltı vəzidir. Qaraciyərdir, böyük fəsadlar verir. Mədaltı vəzi birbaş təsir edir, böyrək üstü vəziyə təsir edərək kreatinin qalxmasında, böyrəyin filtrasiya prosesinin pozulmasında, böyrək çatışmamazlığına gətirib çıxardır. Virus hətta ən vacib orqanlarımızdan biri olan ürəyə də öz mənfi təsirini göstərir. Ağciyərin obstruktiv xəstəliklərinin fəsadlaşması, onun kəskinləşməsinə, perikardit kəskinləşməsinə, bir çox ürək çaşmamazlıqlarına gətirib çıxardır. Qaraciyərin özündəki fermentlərin aktivləşməsi, digər fermentlərə təsir edərək onların fəaliyyətinin azalmasına, qaraciyər yetərisizliyinə, çaşmamazlığına gətirib çıxardır. Virus ilkin olaraq onurğa beyindəki boz maddəni bulandırdığı üçün bədən stres vəziyyətinə düşür və beləcə immunitet zəifləyir. İmmuniteti zəif adamlar xəstəliyi daha ağır keçirir. Təmiz havada gəzməlidir, əsas odur stres keçirməməlidir, yaxşı qidalanmalıdır, süd məhsullarıdır, ətdir, yeməlidir, idmanla, ağciyərin idman növləri var. O idmanlarla məşğul olmaq, ağciyəri işlətmək üçün idman, həyat tutumunu artıran şeylərdən istifadə eləmək lazımdır.